Hörmətli izləyicilər, möhtəşəm təmirli bir mənzilimiz var satışda, sizlərə təqdim edirəm. Bura giriş hissəsidir. 3 otaqlıdır, 2 otaqlıya düzəldilib bu mənzil. Bax, belə bir giriş hissəsi var. Möhtəşəm təmir edilib, bir daha vurğulayıb. Təqdimatımızı tam izləyin, görəcəksiniz, şahid olacaqsınız. Giriş qapısının qarşısına bax, belə bir qardirob yığılıb, böyük bir qardirobdur. Bax, görürsünüz, belə bir şey yığılıb. Koridorun, hamam otağının və mətbəxin döşəməsi döşəmədir. Görürsünüz, girişin qarşısına belə bir güzgü yığılıb. Koridorumuz bu şəkildədir. Qonaq otağı, mətbəx, deməli hamam otağı. Burada isə yerləşir mənzilimizin yataq otağı. Yəni bu ev şəxsi istifadə üçün təmir edilib, çox möhtəşəm təmir edilib. Belə təmirli mənzillər tapmaq çətin məsələdir. Görürsünüz, burada da yataq otağına güzgü yığılıb, yuxarıda kondisioneri. Burada isə taxtın yerləridir. Burada işıqlar olub. İndi ev sahibi taxtını çıxardım deyə bu şəkildə qalıb. Yəni siz də bura taxt yığdırıb, işıqları var başında. Orada isə televizorun yeridir. Burada da belə termo olub, çıxardıblar. Yerləşdirə bilərsiniz. Təmir əladır, mükəmməl bir təmirlidir. Təmiri çox mükəmməldir. Gedək hamam otağına baxaq. Burada hər bir şey bu mənzildə bütün nüanslar qızılı rəydə düşülüb. Hətta trapa düşünülüb, trapa qədər hər biri qızılıdır. Bax, bura hamam otağıdır. Bu şəkildə təmir edilib və kupçalı mənzildir. Masazır qəsəbəsinin girişində yerləşir. 5 mərtəbəli binadır, yeni bina, 4-cü mərtəbəsində yerləşir. Bina da möhtəşəm binadır. Geniş həyətyanı sahəsi, yeraltı, daha doğrusu yerüstü avtomobil dayanacağı var. Belə bir geniş qonaq otağı. Qonaq otağı da TV stand yığılıb. Kondisionerləri, hər iki otaqda görürsünüz, kondisioner var, burada da, orada da. Kombisi, radiatorları, hər bir şey quraşdırılıb. Yəni təmir mükəmməl, mükəmməl təmirlidir. Eyvan sahəsindən çıxışı həm saxlayıblar deməli, həm zaldan, həm də deməli mətbəxdən daha doğrusu. Belə bir eyvana çıxışı var. Hətta pəncərənin görürsünüz, setkalarına qədər hər bir şey hazırdır. Gedək mətbəxinə də baxaq. Kupçalı mənzildir. Masazırın girişində yüksək keyfiyyətlə təmir edilib. Tam hazır vəziyyətdədir. Bax, bu hissəyə də öz tablonuzu asa bilərsiniz. Mətbəxi də bu şəkildədir. Mətbəx mebeli və texnikası quraşdırılıb. Barlı stullar, yenə də radiatorlar. Nəzərinizə çatdırım ki, 3 otaqlıdan 2 otaqlıya düzəldilib. Burada isə eyvan sahəsi. Cam balkon yığılıb, görürsünüz, paltar asmağa ipləri asılıb. Hətta eyvan sahəsində döşəməsi isti döşəmədir. Burada kombi aparatı yığılıb, görürsünüz, dolabın içinə. Belə bir mənzildir. 80 kvadrat metrlik qiyməti sizlər üçün qeyd edəcəm. Sənəd kupçadır. Daha geniş informasiya üçün əlaqə saxlayın. Kanalımıza abunə olmağı unutmayın. Bizi izləməyə davam edin. Sağlıqlı olsun. Yenidən görüşərik. Hələlik, sağ olun.